Kəlağayı Azərbaycanda qadınlara məxsus ipək sapdan toxunmuş dördkünc formalı baş örtüyüdür. Azərbaycanın qərb zonasında kəlağaya bəzən sarqat da deyilir. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Azərbaycanın ənənəvi kəlağayçılıq mərkəzləri iki yerdə, Baskal və Gəncədə cəmləşmişdir. 18-ci əsrdə Baskal Azərbaycanın ən böyük ipəkçilik mərkəzlərindən biri olub. 1862-ci ildə Azərbaycanda olub Rusiyaya Piotr Başını Kafkas Kivisti qəzetində yazırdı ki, Uçqar Baskal əyalətində qustar üsulla toxunan parçalar, o cümlədən kəlağaylar öz bədi xüsusiyyətlərinə görə heç də dövrün toxuculuq sənayesi nümunələri səviyyəsindən geri qalmırdı. 1862-ci ildə Azərbaycan ilk dəfə olaraq Londonda keçirilən Ümumdünya sərgisində iştirak edib ki, o zaman Baskalın toxucu Nəsir Abdüləziz oğlunun maaş etdirdiyi nəfis kəlağayı və zərif qanalıq parçaya görə gümüş medal və xüsusi diploma mükafatlandırılıb. Birinci Dünya Müharibəsi ərəfəsində Baskalda 1500 dərcəhə malik 900 qustar şərbəxana var idi ki, burada il ərzində 1,8 milyon ədəd kəlağa istehsal olunurdu. Yaxın Şərq və Qafqaz xalqları arasında geniş yayılmış kəlağaylar ölçü və rəng cəhətdən müxtəlif olur. Adətən yaşlı qadınlar tünd, geniş ölçülü, gənc qadınlar isə ağ və əvan rəngli, kiçik ölçülü kəlağaylar örtürlər. Novruz bayramında, toylarda və digər ev şənliklərində kəlağaydan geniş istifadə olunur. Gəlin gətirərkən onun başına qırmızı kəlağayı örtmək Azərbaycanın milli adətlərindən sayılır. Kəlağanın orta əsrlərdə üzərində buta formasına naxışlar vurur. Bu da istehsalçının mühür rolunu olur. Başqa kəlağaylarında şah buta, saya buta, xırda buta çeşimlərindən daha çox istifadə olunur. Xeyratı, soğanı, isti otu, albuxarı, adi, yerən ağzı, əlvan kəlağaylar Azərbaycanda böyük şöhrət qazanır. Baskalda dünyada yeganə olan kəlağay müziği fəaliyyət göstərir. Bu qədim el sənəti nümunələri İsmaili Tarix Gəşnaslıq Müzeyində nümayiş olunur. Gələn tamaşaçıların diqqətini özünə cəlb edir. 2014-cü ildə kəlağayı UNESCO-nun qeyri-mədəni irs siyahısına daxil edilmişdir.